Bakıda məşhur şadlıq saraylarından olan Montekarloda müğənnini bıçaqlayan ofisiantlar cinayət məsuliyyətinə cəlb edilib. Hadisə ötən ilin yayında şadlıq sarayında keçirilən toydan az sonra baş verib. Nizami rayon məhkəməsi bir neçə gün əvvəl hadisəni törətmiş şəxslərə hökm oxuyub. Bildirilib ki, Şadlıq sarayında aparıcı müğənnilik kimi fəaliyyət göstərən Murad Musayevlə oranın ofisiantları arasında mübahisə yaranıb. Belə ki, sərxaş olan ofisiantlardan birinin ayağı stolun süfrəsinə ilişib, nəticədə üzərindəki qablar yerə tökülərək sındı. Musiqiçi yoldaşları ilə toydan sonra yemək yiyən Murad onlara yaxınlaşaraq irad bildirib və münaqişə baş verib. Bu zaman üç ofisiant onu kənara çəkib və müğənniyə bıçaq xəsarətləri yetirilib. Hadisədən sonra Şadlıq sarayının Əli və Zaur Əkbərov qardaşları eləcə də Ümid adlı ofisiantlarına cinayət məsuliyyətinin 221.2.1-ci. Xuliqanlıq bir qrup şəxs tərəfindən törədildikdə maddəsi ilə iş açılıb. Bıçaqlama müğənnilik ifadəsində belə deyib. 2003-cü ildən toylarda aparıcı müğənnidə kimi çalışıram. 2023-cü ilin aprelində Babək prospekti 22 ünvanında yerləşən Montekarlo şadlıq sarayında işə başlamışam. Ötən ilin iyulun 14-ü saat 17-radələrində toy ziyafətində iştirak etmək üçün Montekarloya getdim. Həmin gün saat 23:58-də toy yekunlaşdırdım və Aytaç adlı xanım müğənnim, həmçinin saz ifaçısı Hikmət və 3 nəfər fotoqrafla birgə öz masamızda əyləşib yeməyə başladıq. Bu zaman üzbəy stolda əyləşmiş Üç ofisiantdan biri masanın üzərinə yumruq vuraraq onu çevirdi. Zərər çəkmiş bildirib ki, sözü gedən ofisianta irad bildirmək üçün ona yaxınlaşıb, masadakı bütün əşyalar döşəməyə dağılmışdı. Ona dedim ki, çörək qazandığınız yerdə niyə belə hərəkət edirsiniz? Məni tanıyan ofisiantlar yaxınlaşıb dedilər ki, spiritizki qəbul ediblər, sən qarışma. Bundan sonra bir söz deməyib oradan uzaqlaşdım. İnzibatçı qərarlarımızı verdikdən sonra zalı tərk etdim. Müğənnig qeyd edib ki, gecə saat 1 radələrində şadla sarayın qarşısında taksi minərkən həmin ofisiyantlar ona yaxınlaşaraq kənara çəkiblər və Əli adlı gənc onu bel nahiyəsindən 2 dəfə bıçaqlayıb. Həmçinin döyərək burnunu sındırıblar. Nizami rayon məhkəməsinin hökmünə Əliyə 2 il 5 ay 26 gün, qardaşı Zaura 1 il 11 ay 28 gün, Ümidə isə 1 il azadlığın məhdudlaşdırılması cəzası verilib. Onların ayaqlarına elektron qolbaq taxılıb.